Artıq bir neçə gündür ki, ölkə ərazisində yağıntılı, küləkli hava şəraiti müşahidə olunur. Şimşək çaxır, ara bir yağış yağır. Bəzi bölgələrdə isə yağıntı intensiv olub, çaylardan sel keçib. Bəs sinoptiklərin qarşıdakı günlərlə proqnozları necədir? Əsasən səhər və axşam saatlarında yarımadanın bəzi yerlərində ara bir yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Sabah da hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecə saatlarında yarımadanın bəzi yerlərində ara bir yağış yağacağı ehtimal olunur. Havanın maksimal temperaturu 14-19 dərəcə isti olacaq. Azərbaycan rayonlarında da yaxın 3 gün ərzində qeyri-sabit hava şəraitinin davam edəcəyi gözlənilir. Bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var.